Salam, bugün sizlərə OTK sınağına düşmüş 4-cü qrup üzrə kimya suallarını izah edəcəm. Başlayaq. Demək, ilk sualımızda qeyd olunur ki, hansı mərhələdə turşudan istifadə olunubdur? Baxırıq birinci hissəyə. Natrium xloriddən natrium nitrat alınıbdır. Baxaq, bu mümkündürmü? Natrium xlorid üzərinə gəlsin nitrat turşusu. Bu reaksiya getməyəcək. Çünki biz bilirik ki, turşuların gərginlik sırasında aktivlik sırasında daha doğrusu nitrat turşusu və xlorid turşusunun qüvvətliliyi eynidir. O səbəbdən bu reaksiya baş verə bilməyəcək. Nitrat turşusu xlorid turşusunu çıxara bilməyəcək. İkinci hissəyə diqqət yetiririk. Natrium nitratdan natrium sulfat duzu alınıbdır. Baxaq, əgər natrium nitratın üzərinə sulfat turşusu gəlsək, bəli, bu reaksiya gedəcəkdir. Çünki sulfat turşusu, yenə də deyirəm, turşuların qüvvətliyi sırasında nitratdan əvvəl gəlir və nitrat turşusunu duzuna sıxışdırıb çıxara bilir. Buradan alınacaq natrium sulfat duzu və nitrat turşusu alınacaqdır. Aha, əmsallaşdırmıram, davam edək. Üçüncü hissədə qeyd olunub ki, natrium sulfatdan alınıbdır natrium hidrosulfat, yəni turş duz. Bəli, bu reaksiya da mümkün olacaqdır. Burada, yəni normal duzun üzərinə həmən turşunu gəldikdə, yəni turşu qalğında olan turşunu gəldikdə, buradan artıq turş duz əmələ gələcəkdir. Bu reaksiyalar da mümkündür, yəni. Demək, hansı olacaqdır? Düzgün cavab 2 və 3 olacaq C variantı. Davam edək növbəti sual ilə. Baxırıq 32-ci suala. 32-ci sualda qeyd olunub ki, mis sulfatın suda məhlulun tam elektroliz zamanı katodda alınan maddənin məhlulun kütləsini hesablayın. Aha, mis 2 sulfatı yazaq. Məhlul dediyinə görə üzərinə su gəlirik. Buradan alınır katoda metalın özü, anoda oksigen qazı və sulfat turşusu məhlulda qalır. Əmsallaşdırası olsaq, demək, belə olacaqdır. Şunu da qabağına ki, yəni oksigenden başqa digərlərinə əmsal olaraq 2 düşür. Aha, diqqət yetirək, deyir ki, 40 qram mis sulfat, qeyd edirik 40 qram. Katodda alınan maddə bilmirik nə qədərdir. Mis sulfatın altına qeyd edəcəyik 2 vurulsun 160 mR-ni. Misə də qeyd edirik 2 vurulsun 64. Buradan bunu hesablayası olsaq, cavab eləyəcəkdir 16. Yəni düzgün cavab olacaqdır B variantı. B. Növbəti suala keçid alaq. Deməli, reaksiya veribdir. Qeyd olunur ki, reaksiyada təzyiq 2 dəfə artdıqda sürət necə dəyişər? Aha, deməli biz bilirik ki, reaksiyanın sürəti, reaksiya daxil olan maddələrin, təbii ki, qaz salında olan maddələrin təzyiqlə düz asılıdır. Əmsallar nəzərə alınmaqla baxaq. Azotun əmsalı yoxdur. Amma hidrogenin əmsalı var, o da qüvvət kimi yuxarı qalxacaq. Deməli, azotu 2 dəfə artırsaq 2 dəfə artacaq sürət. Hidrogeni 2 dəfə artırsaq 2 üstü 3, yəni 8 dəfə artacaq. Ümumilikdə reaksiyanın sürəti 16 dəfə artmış olacaqdır. Düzgün cavab C variantı olacaq. Davam edirik. Növbəti sualımız. Burada qeyd olunub ki, deməli 20 mol oksigen qazından 15% çıxımla neçə mol ozon qazı almaq olar? Burada ozonatorda baş verən reaksiyadan söhbət gedir. Demək, birinci reaksiya tənliyimizi yazaq. Oksigendən ozonun alınması. Əmsalları qeyd edək, əmsallaşdıraq. Aha. Deyir 20 mol oksigen qazından 15% çıxımla. Deməli, 20-ni vuraq 15-ə, bölək 100-ə. Buradan tapırıq 3 mol. Oksigen qazımız 3 mol oldu. Qeyd edək. Bir dəqiqə getdi. Reaksiyanı yenidən yazın. Oksigen qazımız olmuşdu 3 mol. Deyir, neçə mol ozon alınır? Zaten reaksiyada da oksigen 3 moldu və 3 mola 2 mol ozon qazı alınıbsa, yenə də burada da 2 mol alınmış olacaq. Yəni düzgün cavab D variantı olacaq 34-də.
Növbəti sualımıza baxırıq. Deməli, natrium nitrat duzunun suda məhlulun elektrolizi zamanı 5 mol oksigen qazı alındığı anda elektroliz dayandırılır. Yeni alınmış məhlulda duzun kütlə payını hesablayın. Təbii ki, reaksiya tənliyimizi yazmalıyıq. Natrium nitratın suda məhlulu, katoda hidrogen çıxır, anoda oksigen çıxır və duz məhlulda qalır. Duzun kütləsi dəyişmir. Əmsallaşdırası olsaq, deməli, suyun qabağına 2 yazarıq, hidrogenin qarşısına 2 yazarıq. Digərləri bərabər olacaqdır. Bəli. İndi baxaq. 420 qramın 40% nə qədər edir? Hesablayaq. 420 vuraq 40 bölək 100. Burada maddəmiz 168 qramdır. Maddəmiz. Suyumuz isə, suyu tapmaq üçün 420-dən 168 qramı çıxarıq. Suyumuz da edər, deməli, 252 qram. 252 qram da suyumuz var. Bir dənə bunu yuxarıdan yazım. Deməli, 252 qram su. Deyir 5 mol oksigen qazı alındığı anda. Gəlin hesablayaq. Reaksiyamız ayda getdi. Bir dəqiqə yenidən yazım. Deməli, əmsalda necə idi? Suyun qabağına 2, hidrogen qabağına 2. Duzumuz olmuşdu 168 qram. Necə tapdığımızı qeyd etdim artıq. Suyumuz isə olmuşdu 252 qram. Deməli, 5 mol oksigenə görə tapaq görək. Burada reaksiyaya nə qədər su sərf olunur? Əmsalımız 1 mol. Burada da suyumuz 36 qram. Yəni 36-nı 5-ə vursaq, bu edəcəkdir, deməli, 180 qram. Deməli, əvvəl suyumuz nə qədər idi? 252 qram idi. Nə qədəri buxarlandı? 180 qramı buxarlandı. Və nə qədər su qalacaqdır? Deməli, 72 qram su qalacaq. Yeni alınmış məhlulda duzun kütlə payını hesablayın. Omega bərabərdir. Maddəmiz 168 qram, məhlulumuz 168, üstə gəlsin 72. Yəni 168-i böləcəyik, deməli, 240-a. Və 100% də vurmalıyıq, faizi tapırıq. Buradan hesablasaq 70% almış olacaq. Yəni düzgün cavab B variantı olacaq. Davam edək. Hansı reaksiya getmir? Deməli, 36-cı sualda xlorid turşusu karbonatı çıxarar, gedir. Sonra B variantında duzla duz reaksiya girən zaman 2 hal vacib idi. Orada reaksiya girən duzlar həll olan olmalıdır. Bəli, burada həll olandır. Və alınan duzlardan biri çöküntü olmalıydı. Bəli, gümüş bir xlorid duzu alınır. Bu da ki, təbii ki, çöküntüdür. Və barium nitrat. Bu da həll olan duzdur. Yəni, şərti ödəyir. Yəni, bu reaksiyada gedər. C variantında suda həll olmayan duzların üzərinə qələvi ilə gəlmək, yəni suda həll olmayan əsası alındığı reaksiyadır. Bu da doğrudur. Amma D variantında deməli, burada suda həll olan duzun üzərinə əsas gəlib. Bu artıq yanlış reaksiyadır. Düzgün cavab burada D variantı olacaqdır. Y variantı isə əsasla turşunun reaksiyası, neytrallaşma reaksiyası bu reaksiyada gedər. Yəni D variantı. Baxaq 37-ci suala. Deməli, bizə veribdir alüminium və maqnezium qarışığı 15 qram. Natrium hidroksid məhlula təsir etdikdə 3,36 litr hidrogen qazı almışdır. Ümumiyyətlə bilirik ki, burada qələvi ilə reaksiya alüminium girəcək və alüminium 3 valentlidir. 1 moluna 1,5 mol hidrogen qazı ayrılacaq. Burada da bizə deməli
litrlə veribdir. 1,5 mol, yəni 33,6 litr hidrogen ayrılacaqdır. 27 qrama 33,6 litr hidrogen ayrılarsa, bəs 3,36 litr olanda nə qədər alüminium olar? Buradan tapırıq ki, 2,7 qram alüminium olar. Əvvəl 15 qram idi. Bizə nə istəyir? İlkin qarışıqda alüminiumun kütlə payını istəyir. Maqnezium tapmağa ehtiyac yoxdur. O zaman nə edirik? 2,7-ni vururuq 100-ə, bölürük 15-ə. Bunu da hesablasaq, deməli, buradan alacağıq 18. Yəni, düzgün cavab B variantı olacaq. Davam edirik. Növbəti sualımızda bizə deməli, orta molyar kütləsi 8 qram olan hidrogen və oksigen qaz qarışığı verilibdir. Qeyd edək, bunu xaç üsulu ilə tapaq. Deməli, 8 qram orta molyar kütlə, baxaq görə hidrogen və oksigenden neçə mol götürülüb? Deməli, hidrogen 2, oksigen 32. 8-dən 2 çıxsaq 6, 32-dən 8 çıxsaq 24. İxtisar geçsə 4-ün 1-ə olacaq. Deməli, bunlar 4x-in x-ə nisbətdə reaksiya daxil olublar, amma bilmirik də, yəni burada x neçədir. Qazlardan biri tam sərf olunur. Reaksiyamızı yazaq. Reaksiyamızı yazdıq. Əmsallaşdırdıq. Qazlardan biri tam sərf olunur. Biz tapalıq ki, həmən qaz hansı qazdır və 18 qram su alınır. Tamam. 18 qram su alınırsa, gəlin görək nə qədər oksigen və nə qədər hidrogen reaksiya daxil olur. Burada suyumuz 36 qramdır. 36-ya əgər 1 mol oksigen giribsə, 18-ə onun yarısı qədər 0,5 mol girəcək. Digərində isə 1 mol hidrogen daxil olacaqdır. Demək ki, burada reaksiya tam sərf olunan oksigen qazı olacaqdır. Hidrogenə nəzərən baxsaq. O zaman x-imiz 0,5 olsa, 0,5 bu edəcək. 4 vur 0,5 isə edəcəkdir 2. İlkin qaz qarışığı nə qədər olacaqdır? Deməli, 2 ilə 0,5 edəcək 2,5 mol. Yəni, burada düzgün cavabımız olacaq Y variantı. Davam edək növbəti sualımız ilə. Deməli, burada bizə deyir ki, məhlul verilibdir 250 milli 1,2 molyar qatılıqda. Duzumuz və xlor iyonlarının mol sayı, yəni bu tipdə suallar test toplusunda var. Necə edirdik? Deməli, molyar qatılıq verib, həcm veribdir. Molu tapaq. Nü bərabərdir CV düsturu. Millilitrdən verdiyinə görə 1000-ə böləcəyik. 250 vurulsun, 1,2 bölünsün. Deməli, 1000. Buradan neçə tapmış olarıq? Deməli, bir də hesablayaq. Buradan alırıq 0,3. 0,3 mol. Xlor iyonlarının da sayı, daha doğrusu 0,3. Səhv hesabladıq. 0,3 mol. Xlor iyonlarının da sayı 0,9-dursa, demək bizim xlorumuz nə qədər imiş? Bizdən N istəyir. Təbii ki, 3 dənə. Yəni, 3 dənə imiş ki, biz 0,3 3-ə vuranda 0,9 edəcək. Bəli, düzgün cavab olacaqdır. C variantı 39-da. Növbəti suala baxaq. Deməli, müəyyən temperaturda 150 qram doymuş məhlulda 50 qram duz olarsa. Deməli, məhlulumuz 150 qramdır. Duzumuz orada 50 qramdır həll olan maddəmiz. Həll olma əmsalını istəyir. Həll olma əmsalının düsturu nədir? Həll olan maddə bölünsün həll edici. Yəni 50 qram bölünsün 150 yox. 150 ümumi məhluldursa suyumuz orada 100 qram olacaqdır və vurulsun 1000. Bunu hesablasaq, deməli 500 almış olacaq. Düzgün cavab B variantı. Növbəti suala baxırıq 41. Deməli, burada deyir ki, küşürdün flor reaksiyasının alınan maddənin mol sayını hesablayın. Reaksiya tənliyimizi yazaq. S-ü gələk F2, alınır SF6.
əmsallaşdıraq. Deməli 16 qram kükürt reaksiya daxilində bizdən alınan maddənin mol sayını hesablayır və reaksiyanın çıxımı 80%. Tamam. Deməli 32 qrama isə nə qədər alınar? Ümumiyyətlə molumuz 1 moldur. Əgər 32 1 moldursa 16-ya isə 0,5 mol edər. 80% dedikdə isə vurarıq 80-ə, bölərik 100-ə. Deməli bu nə qədər etmiş olacaqdır? Demək 0,4. Hesablasa 0,4 edəcək. Düzgün cavab C variantı. Növbəti suala baxırıq. Qaldığımız yerdən turş duzu istəyir. Yəni turşunun metalla tam əvəz olunmaması. A bəndi normal duz, B bəndi qarışıq duz. C variantı 2 qat, D variantı əsasi, E variantımız olacaq düzgün cavab 42-də. Növbəti suala baxırıq. 43-cü sual. XH2 tipdə uçucu birləşmə əmələ gətirirsə, demək bu neçənci qrup olacaqdır? 6-cı qrupumuz olacaq və bunun oksidi olacaq XO3, yəni düzgün cavab B variantı olacaq. Davam edirik növbəti sualına. Deməli, bizə veribdir X13, N, Y7M. Ümumi elektron formulu 2s+2p+6 olarsa, yəni 10. N və M-i tapın. Demək, elektronumuz 10 etməsi üçün bu müsbət 3 olmalıdır. Burada isə 10 etməsi üçün mənfi 3 olmalıdır. Yəni düzgün cavab D variantı olacaqdır. 45-ci suala baxırıq. Deməli, oksigen mühitində 10 qram mis parçası oksigen mühitində közərdildikdə reaksiyamızı yazaq və əmsallaşdıraq. 10 qram mis parçası oksigen mühitində közərdildikdə kütləsi 16% artmışdır. Əmələ gələn oksidin kütləsini hesablayın. Deməli, burada hesablayırıq. 10-a 100%-dirsə 16-ya x. Buradan edəcəkdir x-imiz 1,6 qram. Demək, 1,6 qram artmaya səbəb olan oksigen qazdır. Oksigenin üzərinə qeyd edək. Özü isə 32 qramdır. Nə istəyir? Əmələ gələn oksidin kütləsini 2 vur 80. Bunu da hesablasaq, deməli, almış olacağıq 8 qram. A variantı olacaq düzgün cavab. Baxırıq 46-cı suala. Hidrogen atomlarının sayını artması sırası ilə düzün. Deməli, amonium xlorid necə yazılır? NH4 xlor, kalsium hidroortofosfat, kalsium hidroortofosfat. Deməli, belə qalacaqdır. Üçüncüsü isə natrium dihidroortofosfat. Bu da belə yazacaq. Hidrogen atomlarına baxaq. 4, 1, 2 artma sırası ilə düzün deyir. Demək, 2, 3, 1 düzgün cavab olacaq B variantı. Növbəti suala baxırıq. Bizə ion veribdir. Elektron formulunu müəyyən edin. D elementlərində ümumiyyətlə 3 elektron verəndə necə olur? Ümumiyyətlə 24 necə yazılırdı? Elektron konfigurasiyası baxaq. 4s+1, 3d+5 idi də. Bunlarda sırayış var idi. Və burada 3 elektron gedirsə, birinci S-dən gedir. S-dən biri gedəcəkdir. D-dən də 3 getməsi üçün, yəni S-dən biri getdiysə, D-dən də 2-si gedəcək. D artıq qalacaq 3. D3 qalacaq. Olacaq 3s+2. S yoxdur, 4s yoxdur. 3p+6, 3d+3. Yəni 47-də düzgün cavab A variantı olacaq. Növbəti suala baxaq. Elementləri veribdir. Deməli, ən kiçik, əgər X elementin ən kiçik oksiylaşma dərəcəsi -3, ən böyüyü müsbət 5-dirsə, deməli bu X elementi 5-ci A qrupunda yerləşir. -1, 0 olan isə təbii ki, flor idi. O da 7 A qrupunda yerləşəcək. Düzgün cavabımız D variantı olacaqdır. Növbəti suala baxırıq. 49-da kalium xloridin parçalanması, daha doğrusu kalium xloratın parçalanması, kalium xlorid və təbii ki, oksigen qazından burada söhbət gedir. Oksigenin alınması reaksiyası. X üçün hansı ifadə doğrudur? Adi şəraitdə maye halındadır, xeyr, qaz halındadır. Bərk halda qeyri-molekulyar quruluşudur, yox, molekulyar quruluşudur. Havadan yüngüldür, xeyr, ağırdır. Suda həll olan qazır, suda həll olmur. Deməli, düzgün cavab D variantı olacaq. Metalların qaynaq edilməsinə istifadə olunur.
50-yə baxırıq. Hansı maddədən laboratoriyada oksigen almaq üçün istifadə olunur? Yəni bu reaksiyaları sırf əzbərləyirsiniz deyə burada düzgün cavab kalium nitratın parçalanması, kalium permanganatın və Bertollet duzunun, kalium xloratın parçalanması. Düzgün cavab D variantı olacaq. Növbəti suala baxırıq. Fotosintez prosesində 12 mol oksigen qazı ayrılarsa, bitki tərəfindən neçə qram su buxarı udular? Fotosintez reaksiyasında yəni oksigen qazı alınır. Su və oksigen birbaşa yazacağım. Hər birinə əmsal 6 düşürdü. Lap reaksiyanı da yaza bilərik. Deməli, necədir reaksiya? Karbon qazının üzərinə su gəlirdi. Alınırdı, deməli, glikoza və oksigen qazı. Yəni, hər birinin qabağına 6 düşürdü. Bir dənə glikozadan başqa. Demək, 12 mol oksigen qazı olubdursa, bunlar da 6-ın 6, yəni 1-in 1-ə girsə, bu da 12 moldur demək. 12 qram nasiyəninə görə vuracaq 18-ə. Deməli, düzgün cavab edəcəkdir 216 qram. Y variantı. Növbəti suala baxırıq. Hansı iyonların sayı azalar? Deməli, reaksiyada natrium hidroksid və reaksiyamızı yazırıq. Əsasında turşu arasında alınır duz və su. Burada su iyonlarına dissosiasiya etmir də. Ona görə cavab HOH olacaq. B variantı. Daha sonra 53-cü suala baxırıq. Deməli, reaksiyalarımızı nəzər yetirək. X-də nə alınacaqdır? 3 mol götürülübsə, turşudakı hidrogen hamısı əvəz olunacaq, normal duz. Y-də, deməli, yenə də normal duz. Z-də nə alınacaqdır? 2 qat duz. Z-də 2 qat duz. Natrium, kalium 2, PO4. İfadələrə baxırıq. Normal duzlardır. Xeyr, burada 2 qat duz da var. Yəni, bizdən ümumi olmayanı istəyir. Onda birincini götürərik. Molekularda eyni sayda iyon rabitəsi var. Bəli. Hər birində 3 dənədir iyon rabitəsi. Bu fikir doğrudur, amma götürmür. Bizə doğru olmayanlar istəyir. Suda həll olurlar. Bəli, natrium, kalium və amonium duzlarının hər biri suda həll olur, amma biz bunu götürməyəcəyik. Molekula eyni sayda kovalent rabitəsi var. Təbii ki, düzgün olmaz. Ona görə bizdən doğru olmayanları istəyirsə 1 və 4 olacaq düzgün cavab. Baxırıq növbəti suala. Natrium hidrid və su ilə reaksiyasının alınan qələvini istəyir. Tamam, gəlin reaksiyamızı yazaq. Natrium hidrid üzərinə gəlsin. H2O alınır. Natrium hidroksid və H2 və bu reaksiyada əmsala ehtiyac yoxdur. Kütlə M qram, qələmimizin kütləsi M plus 4 qram. Deməli, burada 24 bu edəcəkdir, 40 qram da budur. Hesablasaq, deməli bunu 4-ə getsə bu olacaqdır, deməli. Bu da 2 getsə 3, 2 getsə 5. Olacaq 5M bərabərdir. 3M üstə gəlsin 12, 2M bərabərdir 12, M də edəcək 6 qram. M6, cavab olacaq 6. Baxaq növbəti sualımıza. Reaksiya verilib, oksidaşdırıcının neçə faizi reduksiya olunmuşdur? Reaksiyamızı yazaq, deməli. Natrium üzərinə gəlsin nitrat turşusu. Alınır natrium nitrat, azot piroksid və H2O. Natrium 0-dan 1-ə gəlib, 1, azot da müsbət 5-dən müsbət 1-ə gəlibdir. 4, amma burada 2 dənə azot var, 8 edəcək. Azotun əmsalını natriuma yazaq. Burada 1 düşür. Nə qədər natrium oldu? Sağda 10 dənə, suyun qabağı, nitrat turşusuna 10 düşəcək. Suyun qabağına da 5. Oksigenlərimiz də hər iki tərəfdə 30-dur, bəli, düzdür. İndi baxırıq. Oksidaşdırıcımız nitrat turşusudur. Oksidaşdırıcımız, yəni o mola 100% isə neçə faiz reduksiya olunur? Burada atom olaraq baxırıq. Reduksiya olunan N2-dir və orada azot 2 atomdur. 2 də X-dir. Cavab buradan çıxacaq 20%. Yəni düzgün cavab 20% olmalıdır. Növbəti sualımıza baxırıq.
500 qram 40%li doymuş məhlulu soyutduqda duzun yarısı çökmüşdür. Aha. Deməli 500-ün 40%-i neçə edir? 200 qram. 200 qram maddəmiz var. Suyumuz nə qədərdir? 300 qram suyumuz var. Duzun yarısı buxarlandısa, yəni qaldı burada 100 qram duz. Alınan məhlulun kütlə payı omega bərabərdir. Maddəmiz 100 qram, məhlulumuz artıq oldu 400 qram. Vuraq 100. Buradan alacağıq. Deməli 25%. Növbəti suala baxırıq. Elektron formullarını veribdir. Gəlin baxaq. Alüminiumda necədir? Deməli 3s üstü 2. Bir yazın baxaq. Alüminiumda necədir? 3s üstü 2. 3p üstü 1'dir. Buradan da 3 elektron gedəndə gəlir 2s üstü 2, 2p üstü 6 olacaq da. Yəni bu elə A bəndi 1-ə uyğundur. Kalsiyuma baxası olsaq, kalsiyum 4s üstü 2-dir də. Bunda ikisi getsə elə 3s üstü 2, 3p üstü 6 qalacaq. Yəni B variantı da elə ikinciyə aiddir. Daha sonra C bəndinə baxırıq. Maqnezium kükürt. Kükürt 3s üstü 2, 3p üstü 4, 16-dır da, belə olur. Deməli, buradan 4 elektron getsə, qalacaq 3s üstü 2, üçüncüyə aiddir. Daha sonra baxırıq D bəndinə. Xlor necə idi? 3s üstü 2, 3p üstü 5, 7-ci qrup belə idi də, bəli. Burada deməli biri, bir dəqiqə. Buradan bir elektron alsa P üstü 6 olacaqdır. Bu da aiddir ikinciyə və Y variantı neytral vəziyyətdədir. Maqnezium 12-dirsə 3s üstü 2 olacaqdır. Bu da üçüncüyə aid olacaq. Deməli A, B, D və C olacaq düzgün cavab. Nəhayət, demək, hissəsiyamıza baxaq. Hissəsiyada qeyd olunur ki, dəmir lövhə hidrogen xloridlə qarşı təsir olub və qabda duz məhlulu qalır. X qazı, yəni hidrogen qazı toplayıcıda qalır. Daha sonra natrium hidroksidi əlavə olunur. Duzun 50%-i qələvi ilə reaksiyaya girir. 45 qram maddə çökür. Natrium tam sərf olunur. Sualları cavablandıraq. Natrium tam sərf olunur. X qazı hidrogen qazıdır. Reaksiyamız hansıdır? Deməli qeyd edək. Dəmir üstə gəlinsin xlorid turşusu alınır. Dəmirin 2 valentli duzu və hidrogen qazı. Əmsallaşdıq, bura 2 düşəcək. Deməli, nə deyir? X qazının aldığı reaksiya yazdıq. X qazının mol sayı. X qazının mol sayını digər məsələləri edək sonra biləcək. Çünki burada 1 mol görsənir. Deməli, orada şərtdə amma 50% falan deyir. Ona əsasən tapacağıq. Deməli, çöküntünün alındığı reaksiya təhlilini yazın. Buradan qeyd edəcəm. Dəmir 2 xlorid üzərinə gəlsin natrium hidroksid. Alınır dəmir 2 hidroksid çöküntüsü və natrium xlorid duzu. Əmsallaşdıq, bura 1, 2. Çöküntünün aldığı reaksiya tənliyini əmsallaşdırın. Sondan əlavə olunan 160 qram. Bir dəqiqə. Deməli, 45 qram çöküntü var. 90 qram da özüdür. 2 mol budursa, yəni 80 qram. 80 qram budursa, artıq 45 qrama 40 qram olacaqdır. Burada 90 qrama 1 moldursa, burada isə artıq 45 qrama bunun yarısı olacaqdır. Buradan birinci 58-ci sualı tapa bilərik ki, dəmir xlorid 1 mola 1 mol idi, amma orada onun yarısı deməli 50% sərf olunub da reaksiya girir. Deməli 50% də buradaymışsa, hidrogenin molu 0,5 olacaq. Birinci sualda. Növbəti sualda nə istəyir? Sonradan əlavə olunan 160 qram natrium hidroksid məhlulunun kütləsini hesablayın. Omega bərabərdir. Natrium hidroksidimiz nə qədər oldu? 40 qram. Məhlulumuz 160 qram. Vurulsun 100. 25% edəcək burada. Və sonuncu suala da baxaq. Son məhlulda qalan duzların formulunun və adlarını qeyd edin. Birinci dəmir xlorid yarısı qalıbdır. Dəmir 2 xlorid olacaq adı. Digər duzumuz isə reaksiyadan alınan deməli natrium xlorid olacaqdır. Yəni bu da elə 0,5 mol alınacaq da natrium xlorid. Deməli dəmir 2 xlorid və natrium xlorid. Belə, diqqətiniz üçün təşəkkür.